Son günlər dünyanın müxtəlif ölkələrində baş verən hadisələr ermənilərin əsl niyyətini açıqladı. Öz məqsədinə nail olmaq üçün hər yola əl atan düşmən bu yolda terrordan və qətildən belə çəkinmir. Əsas məqsədə çatmaqdır. Görüntülər Belçika'dandır. Paytaxt Brüsseldə bir neçə erməni gənc təxribat törədərək azərbaycanlı gənclərə hücum edib. Onlar həm yerlilərimizə qarşı fiziki zorakılıq göstərib, Azərbaycan xalqını təhqir edib. Eduard Baqramyan adlı şəxs isə törədilən cinayəti lentə alıb. Göründüyü kimi azərbaycanlılara qarşı etnik müharibə başlatmaqla Ermənistanın baş naziri Nikol Paşinyan nasizm və terroru rəsmi olaraq dünyada yaymaq məqsədi daşıyır. Azərbaycanın Belçika Krallığı və Lüksemburq Böyük Hersoqluğundakı səfirliyi Avropa İttifaqı yanında nümayəndəliyinin birinci katibi Elşən Abdüləzimov deyir ki, son məlumata görə Belçika polisi azərbaycanlılara qarşı hücumda iştirak edən 17 erməni təxribatçısını saxlayıb. İyulun 22-sində səfirliyimizə edilən hücum nəticəsində isə 6 nəfər xəsarət alıb, 4 nəfər ilkin tibbi müayinədən sonra evə buraxılıb. 2 azərbaycanlı isə xəstəxanada müalicə alır. Faktlar hadisələrin təxribat olduğunu bir daha təsdiqləyir. Səfiriyə qarşı paintball güllələrindən istifadə edilmişdi, yanıcı maddələr tullanılmışdı içəriyə, hələ atılan yüzlərlə daşı mən demirəm. Yəni. Ona görə bu artıq onu deməyə əsas verir ki, bura gələn qrup kifayət qədər hazırlaşmışdı əvvəlcədən. Azərbaycanlılar sakit və təmkinli formada yürüş keçirdikləri halda ermənilər vəhşilik və barbarlıq nümayiş etdirir. Azərbaycanlılara qarşı aqressiv davranırlar. Azərbaycanın Los Angeles-dəki baş konsulu Nəsim Ağayev qeyd edir ki, son aylar həm cəbhədə, həm də dünyada diplomatik müstəvidə uzan ermənilər Azərbaycandan bu yolla qisas almağa çalışır. Los Angeles Polis İdarəsinin bugün buraxdığı mətbuat relizində açıq şəkildə qeyd olundu ki, məhz ermənilər azərbaycanlılara hücum edib, onlara xəsarət yetirib və bu adi cinayət deyil, bu nifrət zəminində baş verən cinayət, yəni ermənilərin Azərbaycandan duyduqları nifrət zəminində. Hazırda erməni təbliğatı olduqca çətin durumdadır, çünki ilk dəfədir ki, onlara qarşı burada belə bir maddə üzrə, xüsusilə Los Angeles kimi şəhərdə, yarım milyon erməninin yaşadığı şəhərdə bu ciddi maddə üzrə deməli, ittihamlar irəli sürülür. Ermənistanın son təxribatları ilə əlaqədar azərbaycanlı soydaşlarımızın Londonda dinc etiraz aksiyası keçirdiyi 17 iyul tarixindən etibarən Azərbaycanın Böyük Britaniya Krallığındakı səfirliyi 24 saatlıq iş rejiminə keçib. Ermənistanın ümumiyyətlə olsun siyasi sahədə, olsun diplomatiya sahəsində, olsun hərbi sahəsində, olsun iqtisadi sahəsində uğursuzluğu xaricdə məskunlaşmış diaspora üçün bir siqnaldır. Bu aksiyaların antihumanist, vəhşi şəkildə həyata keçirildiyi, həmin bu aksiyaların eyni şüarların altında anti-Azərbaycan, anti-humanist, anti-bəşəriyyət deyərdim. Şuarları altında keçirilməsi bizə çox gözəl sübut verir ki, bir tərəfdən əlbəttə ki, koordinasiya mövcuddur. Diplomatik nümayəndəliklərə, dinc vətəndaşlara qarşı insaniyyətə sığmayan hərəkətlər erməni niyyətinə açıq şəkildə dünyaya çatdırdı və təxribatlar zamanı ermənilərin əslində hansı təşkilatlar tərəfindən maliyyələşdirildiyi ortaya çıxdı. Ermənilər Asala terror təşkilatının gerbi adı olan papaqlarda, yəni baş geyimlərində və ya üst geyimlər köynəkdə erməni terror təşkilatı kimi bütün dünyada tanınan bir təşkilatın gerbini və ya adı yazılmış köynələrdə hücum edirlər. Bu isə onun bariz nümunəsidir ki, erməni siyasəti, erməni dövlətinin siyasəti terror üzərində qurulub və keçirilən aksiyalarda terror təşkilatları həm maliyyələşdirir, həm də təşkil edir. Son dövrlərdə bu aksiyaların həyata keçirilməsi ermənilər tərəfindən o həm də onu göstərir ki, erməni dövləti, erməni hakimiyyətinin siyasəti artıq dəyişib. Daşqın Rəcəbli soydaşlarımızı diqqətli olmağa, ermənilərin bu hadisələrdən azərbaycanlılara qarşı istifadə etməyə çalışdığını diqqətə çatdırdı. Aytən Əhmədova, Teymur Hüseynov, ATV Xəbər.